Yakalam. Bugün Python hakkında ilkin malumatları, hafif malumatlar vereceğim. Giriş için malumatlar vereceğim. Python hakkında malumat almak isteyen Wikipedia'dan öğrenebilir. Bunun için vakit demek istemiyorum. Orada oldukça dolgun malumat var. Python yüklemek isteyenler ise videonun aşağısında link paylaşacağım. Oradan daha sonra yükleyebilirler. İstedikleri versiyonu yüklemek mümkündür linkten. Evvelce başlayalım Python hakkında neye göre Python öğrenmeliyik? Öğrenmeliyik deyende yani ki programlaşma dili öğrenmek isteyen için bana gelir en birinci öğrenmek vacib olan program Python programıdır. Çünkü Python programının öğrenilmesi diğer programlardan bakan oldukça rahattır. Anlaşılan bir dildir. Mesela diğer programlarda bir programı yazmak için oldukça uzun uzadı sətirlər yazmaq lazım olur. Lakin Python'da bir neçə sətrin köməyi ilə həmin proqramı tərtib etmək mümkündür. İndi isə başlayaq əsas bilgilərə. Python'da hər hansı bir sətrə məlumat daxil etmək mümkündür və həmin məlumat ekranı birbaşa çıxa bilir. Həmin məlumatı daxil etmək üçün dırnaq işarələrindən istifadə olunur və dırnaq işarələrinin daxilinə lazım olan mətn, informasiya fərq etməz hər hansı bir şey yazıla bilər. Məsələn, bütün proqramlarda olduğu kimi mən də Hello World yazacağım. Enter düyməsinə basan kimi həmin mətn ekrana çıxacaq. Bu dırnaqlar vasitəsilə ixtiyar ədədi də ekrana çıxarmaq olar. Məsələn, 478 ədədi yazıb Enter-ə basanda həmin ədəd ekrana çıxmış olur. Qeyd edək ki, həmin mətni informasiyanı dırnaqsız olaraq daxil etsək, onda proqram bizə səhv verəcək. Məsələn, belə bir dırnaqsız yazaq və Enter-ə basaq. Gördüyünüz kimi mətn proqram bizə səhv verdi. Deməli, hello sözü müəyyən edilməyib. Bundan başqa, burada mən siyahı tərtib etmişəm. Deməli, hello world sözünü bir neçə üsulla yazmaq olar. Məsələn, belə yazmaq olar ki, dırnaq işarəsində hello sözünü yazırıq. Daha sonra istəgəl və boşluq işarəsi buraxır. İstəgəl world sözünü yazır. Enter tuşuna basan kimi həmin yazdığımız mətn ekranda əks olunur. Burada istəgəl, yəni plus işarəsi riyazi toplama işarəsi deyil. Bu yalnız sözləri birləşdirmək üçün istifadə olunur. Bunu daha aydın görmək üçün məsələn hell no. Nasıl gördüğünüz gibi sözleri her iki sözü birbirine birleştirdi. Keçək saylara. Yukarıda bir rəqəm daxil etmişdik burada. Lakin qeyd edim ki, bu rəqəm ədəd tipində, yəni rəqəm tipində deyil. Bu string tipində, mətn tipindədir. Onun üzərində müəyyən əməliyyatlar aparmaq mümkün deyil. Məsələn, həmin ədədi məsələn, bir ədəd daxil edək, 457. Bunu 7-yə vursaq, 7 dənə 457-ni yan-yana düzəcək. Yəni ki, 7 dənə 457 ədədi bir-birinə bitişik şəkildə ekrana çıxacaq. Gördüyünüz kimi elə də alındı. Ədədləri daxil etmək üçün dırnaq işarəsini istifadə etmədən daxil etmək lazımdır. Məsələn, 47 ədəd daxil edib dırnaqsız Enter basan kimi ekrana həmin ədəd çıxır. Bu zaman onlar üzərində ixtiyari əməliyyat aparmaq olar. Məsələn, 45 vur 2 hesabladı. 45 böl 2. Bu en qaydadan toplama və çıxma əməliyyatlarını da həyata keçirmək mümkündür. Toplama və çıxma əməliyyatlarını da həyata keçirmək olar. Daha sonra ədədi bu proqram Python proqramı elə qurulub ki, ədədi yaddaşda saxlaya bilir. Məsələn, yazaq ki, A bərabərdir 78. Yəni ki, burada A ədədini biz 78 ədədinə bərabər götürürük. A-nı daxil edən kimi həmin 78 ədədini görmək olar. A vur 2 bərabərdir 156. İndi 156 altdan xətt, yəni ki, bu işarəni daxil etsək, Enter-ə basaq, 156 ədədi görmürük. Yəni ki, axırıncı əməliyyatı proqram yadında saxlayıb və bundan müxtəlif məqsədlərlə istifadə etmək olar. Məsələn, yaddaşda saxlanan ədədin bölürəm 3-ə
Gördüğünüz gibi 156 ədədini 3'e böldü və 52 ədədini bizə tapmış oldu. Bundan müxtəlif qaydada istifadə etmək olar. Məsələn, hər hansı bir saytı yaza bilərik. Məsələn, enter basırıq və bunu da yaddaşda saxlamaq mümkündür. Gördüğünüz gibi yaddaşda saxlandı və yenidən ekrana çıxardı. Bundan başqa yuxarıda bir toplama, yəni ki, sözlərin birləşməsi əməliyyatını müəyyənləşdirmişdik. Eyni qaydada ədədləri də toplamaq olar demişdik. Lakin ədəd ilə dırnaq işarəsi yazılmış, yəni string tipli informasiyanı toplamaq mümkün deyil. Məsələn, 47 sizə gəlib dırnaq işarəsində 45. Bu bizə error verəcək, yəni səhv verəcək. Çünki İkinci yazdığımız ədəd deyil, string tipdədir. Yazdığımız məlumatın hansı tipdə olduğunu müəyyənləşdirmək üçün type deyilən funksiyadan istifadə olunur. Yəni, bu belə yazılır. Type, məsələn, 45. Class, yəni sinfi integerdir. Yəni, rəqəm tiplərinin müxtəlif sinfləri var. Integer, float, real və s. kimi tipləri var. Eyni qaydada type. Bir mətin tipi yazsaq, yəni dırnaqda yazsaq, olacaq string tipi. Yəni, dırnaq işarəsi daxil olan hər bir məlumat string tipdə olur. Bundan başqa, hər hansı bir cümlənin mətnin uzunluğunu, yəni orada onun simvolların sayını tapmaq üçün Python proqramında bir funksiya vardır ki, bu da len proqramıdır, len funksiyasıdır. Len funksiyası belə yazılır və len funksiyasının içərisində, dırnaq içərisində saymaq istədiyimiz mətni daxil etmək olar. Məsələn, mən enter basan kimi o bizə 20 ədədini verdi. Gördüyünüz kimi 20 ədədi dırnaqsız verilir. Ona görə də bu integer tipdədir. Bunu daha aydın görmək üçün belə yazmaq olar. Integer, yəni ki, həmin cümlənin uzunluğu integer tipində verilib. Bundan başqa, hər bir ədədi müəyyən dəyişənə bərabər eləmək olar. Məsələn, yuxarıda biz A ədədini bərabər elədik 78-ə. Eyni qaydada, məsələn, A bərabərdir, B bərabərdir, C bərabərdir, 45 yaza bilərik. A yazsaq 45 verəcək, B yazsaq yenə 45 verəcək, C yazsaq yenə 45 verəcək. Yəni, ədədlər bir-birinə bərabərləşdirmək olar. Və bundan başqa müxtəlif dəyişən adlarından istifadə etmək olar. Məsələn, ədəd bərabərdir 47 və ədəd yazan kimi həmin ədəd çıxacaq. Lakin müxtəlif işarələr var ki, onlardan istifadə etmək olmaz. Hər şeydən əvvəl həmin dəyişən adı şərt işarələrlə başlamalı deyil. Yalnız bu işarədən, yəni altdan xətt işarəsindən fərqli olaraq bu işarə ilə başlaya bilər. Məsələn, yazsaq, həmin ədədi bizə verəcəkdir. Bundan başqa hansı sözlərin qadağan olduğunu müəyyən etmək üçün aşağıdakı yazdığım cümlə fətirlərdən istifadə olunur. Import Gördüyünüz gibi bu listeye daxil olan hər hansı bir sözü daxil etmək mümkün deyil. Yəni ki, bu zaman proqram səhv verəcəkdir. İndi isə hər hansı bir misala baxaq. Tutaq ki, bir çevrə verilib, çevrənin radiusu verilib, ona bərabərdir. Pi ədədi məlumdur, son 114-ə bərabərdir. Bizdən çevrənin uzunluğunu tapmaq lazım, tələb olunur. Uzunluq bərabərdir. Bildiyimiz kimi 2 pi yer ifadəsi də təyin olunur. O da aşağıda kimi yazılır. Artıq o çevrənin uzunluğunu hesabladı və uzunluq dəyişəni adı altında yaddaşda saxladı. Uzunluq yazsaq,
Enter'e basarak həmin nəticəni söz edəcək. Çevrənin uzunluğu 63,8-ə bərabərdir təxminən. Bəzən elə lazım olur ki, hər hansı bir dəyişən, iki dəyişən verilir və onların qiymətlərini bir-birindən çevirmək lazımdır. Məsələn, tutaq ki, A bərabərdir 400 verilib və B bərabərdir 200 verilib. Bizdən tələb olunur ki, yəni lazımdır ki, A 200 olsun, B 400 olsun. Onun üçün belə yazılır, A, B, B bərabərdir. Əvvəlcə yazırıq B-nin qiymətini, sonra yazırıq A-nın qiymətini və Enter-i basırıq. İndi A-nı yazsaq, A 200-ə bərabərdir, B-ni yazsaq, B-də 400-ə bərabər olmuş olur. Bugünlük bu qədər. Python haqqında ilkin məlumatları verməyə çalışdım. Ümid edirəm ki, köməyi oldu. Bütün gördüklərinizi özünüzlə praktik olaraq tətbiq etməyinizi istəyirəm. Çünki bu olduqca vacib və lazımdır. Çox sağ olun. Növbəti videoda görüşmək üzrə.